videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. ABŞ Yunanistanın İsrail və Cənubi Kiprlə birgə hazırladığı İstmet Təbii Qaz Boru Kəmər layihəsini yüksək qiymətə və ətraf mühitə uyğun olmadığına görə faydalı olmadığını açıqlayıb. Telegraf.com xəbər verir ki, Yunan mediası Vaşinqtonun bu addımını Ankara'ya yaxınlaşmaq üçün edilən cəhd kimi qiymətləndirib. Məlumat üçün deyək ki, Afinanın böyük ümid bəslədiyi İstmet Təbii Qaz Kəməri layihəsinə ABŞ qırmızı vərəqə göstərdikdə Şərqi Aralıq dənizində balanslar Türkiyənin xeyrinə dəyişir. Yunanistan, İsrail və Cənubi Kipr administrasiyasına göndərilən məcburi olmayan sənəddə mövqeyini açıqlayan ABŞ Dövlət Departamenti layihəni yüksək maliyyə tutumu ilə yanaşı siyasi baxımdan da faydalı görmədiyini açıqlayıb. Sənədə layihənin ekoloji baxımdan təmiz olmadığı da əlavə olunur. Geri gəlmişkən, Türkiyənin qitə şelfindən keçsə də, Ankaradan yan keçən layihəyə ABŞ-ın bu münasibəti Afinanın və Cənubi Kipr administrasiyasının məyusluğuna səbəb olub. Yunan mediası ABŞ-ın bu addımını Vaşinqton Ankaraya göz yumdu. ABŞ Türkiyənin maraqlarına xidmət edir kimi şərh edir. İsmedin uğursuzluğunun Afinaya və Cənubi Kiprə zərər verəcəyini yazan Katimerin qəzeti ABŞ-dan dəstəyini geri çəkməsi qarşısında səssiz qalan İsrailin itirəcək bir şeyinin olmadığını bildirib. Qəzet qeyd edib ki, İsrail təbii qazının bir hissəsini Misirə, bir hissəsini də əlaqələri yaxşılaşdırmağa başladığı Türkiyəyə ixrac edə bilər. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.